Ermənistan parlamentinin spikerinin Azərbaycanla bağlı yalanları ermənlərin canına qorxu salıb. Konkret az xəbər verir ki, spiker Alen Simonyan Ermənistanın ictimai televiziyasının efirində ölkəyə soxulmuş diversantlarla bağlı razılaşdırılmamış çıxış edib. Bu çıxış Ermənistanda geniş rezonans doğurub. Düşmənin diversiya qrupları Ermənistan ərazisinə soxulub deyə Simonyan Azərbaycana böhtan atıb. Lakin Ermənistan Müdafiə Nazirliyi diversantlarla bağlı heç bir məlumatın olmadığını bildirib. Simonyanın gözlənilməz çıxışından dərhal sonra sərhət rayonlarının sakinləri arasında çaxtnaşma yaranıb. Sisyanda, Vardenistdə, yəni basar çəçərdə, Xocavənd, hətta Massis və Alaverdi-də hər gün bir neçə belə qrup ibləşinir. Lakin məlum olur ki, onlar zərərsiz turistlər, qonşu rayonlardan gələn qonaqlar və ya Rusiya'dan gələn yerli əhalinin qohumlarıdır deyə Golos Armeni qəzeti yazıb. Erməni kütləvi informasiya vasitələri Azərbaycanla həmsərhəd rayonlarının sakinlərinin çəntlərində silahlanmış gecə keşişçiləri təşkil etdiyini bildirir. Gecələr növbətçiliyə başlayıblar. Kimsə paltarda baltasını balışının altında gizlədərək yatmağa gedir. Kimsə ancaq evdəkilərin müşayiəti altında həyətdəki tualetə qaçır. Kimsə uşaqları məktəbə aparmaqdan imtina edir. Belə bir səviyyəli şəxsin diversantlar haqqında danışması insanları qorxuya düşməyə əsas verib deyə nəşr yazıb. Yerli hakimiyyətin sərhədiyani rayonların əhalisini sakitləşdirmək cəhdləri nəticə vermir. Telegramda Erməni iqtisaimiyyəti Alena Simonyana məsuliyyətsizlikdə və informasiya təxribatında ittiham edir. Sənin ağlın hardadır, Alen? Sən birinci kanalın efirində nə edirsən? Bu təxribatçı çıxışını əvvəlcədən razılaşdırmısan və ümumiyyətlə sən qanunverici orqanın rəhbəri kimi hərbi əhəmiyyət kəsb edə əməliyyat məlumatlarını ictimaiyyətə açıqlamaqda qətiyyən səlahiyyəti olmayan bir şəxs kimi davranırsan. Onların etibarlılığını bilərəkdən və diqqətlə yoxlamadan belə məlumatları açıqlamağa hansı hüquq sənə icazə verir? Necə olur ki, məsuliyyətsiz bəyanatla ölkədə Tufan goparıb öz sahən olmayan yerə girirsən, Erməni spikerə qəzəbli müraciətlərin birində deyilir. Alen Simonyan Paşinyanın komandasında əsas fiqurlardan biri və təcrübəli qərb yönlü siyasətçidir. Onun son çıxışlarından belə qənaətə gəlmək olar ki, Simonyan Ermənistanda sadəcə olaraq anti-Russiya əhval-ruhiyyəsini körükləyir. Sərhəddə atəşkəs elan olunduqdan dərhal sonra Simonyan Sensasiyon bəyanat verdi ki, bəs biz buna görə Abşa borsluyuq. Pelosi'nin gəlişi də guya Simonyanın sifarişi olub. Erməni speaker həmçinin KTMT-ni kəskin tənqid edib. Hərbi siyasi alyansı fəaliyyətsizlikdə və Ermənistan'a kömək etmək istəməməkdə ittiham edib. Sonrusun Ermənistandakı aktiv əlaltılarından biri olan Simonyan Rusiyanı hədəf seçərək Abşın da çox xoşuna gəlmək üçün Azərbaycana birbaşa böhdən atmaqdan da çəkinmir.